Qida məhsullarının üzərindəki etiket məlumatları ilə bağlı yeni tələblər müəyyən edilib. Onların üzərində müalicəvi, pəhris kimi xüsusiyyətləri ehtiva edən yazların yazılması qadağan olunacaq. Belə ki, hər hansı bir qidanın etiketində həmin məhsulun müvafiq xəstəliklərin qarşısını alması, müalicəvi xüsusiyyətlərə malik olması haqqında məlumatlar olmayacaq. Buna bağlı qanun layihəsi Milli Məclisdə birinci oxunuşda qəbul edildi. Bəs bu qanunun qəbul edilməsi hansı zərurətdən irəli gəlir? Bu gün market və mağazalarda, xüsusilə dietik məhsulların satıldığı bölmələrdə bəzi qida məhsullarının üzərində pəhris, yaxud da müalicəvi kalsiumla zənginləşdirilmiş vəsairə çağırışları ətivə edən yazılar yazılır. Artıq bundan sonra qida məhsullarının üzərində bu qeydlərin yazılması ləğv olunacaq. Bütün bunlar və etiketləmə tələblərinə dair digər əlavə müddəalar qida təhlükəsizliyi haqqında qanunda yer alıb istehlacının aldadılmaması üçün 2 dənə vacib etiketlənmə ilə bağlı tələb müəyyənləşdirilib. Birinci odur ki, bir qida məhsulu ona məxsus olmayan istehlah xüsusiyyətlərinin göstərilməsi. Məsələn, deyək ki, qida məhsulu pəhriz məhsulu olmadığı halda, tərkibində hansısa maddələr olmadığı halda, həmin maddələri qeyd etməklə istehlacının aldadılması. İkinci hal odur ki, eyni xassəyə malik məhsulların üzərində Hansızsa bir xüsusiyyəti qabartmaq. Məsələn, hansızsa süd məhsulunun üzərində yazmaq ki, bunun tərkibində kalsium var. Onsuz da o süd məhsullarında olur. Mütəxəssislər bildirir ki, məhsulların üzərində diqqət çəkən etiketlərin yapışdırılması marketinq hiləsidir və yalnız biznes maraqları güdməklə daha çox məhsulun satılması üçündür. Bəzən üzərində yazılanla içərisində olanlar bir-birini tamamlamır bu da alıcıların aldadılması deməkdir. Ümumiyyətlə məhsulun üzərində yazılanların, etiket məlumatlarının doğruluğu mütləq şəkildə hər bir sahibkarın əsas məqsədi olmalıdır. Bəzən də müalicəvi sözləri istifadə olunur ki, qidalar heç də xəstəliklərdən müalicə etmir. Əks halda həmin məhsullardan daha çox istifadə olunarsa, bu zaman artıq orqanizm daha çox zərər görəcəkdir. Mütəxəssislər onu da əlavə edir ki, belə məhsulları ən çox çəki atmaq istəyən insanlar alır. Sağlamlığın qorunması üçün ilk növbədə məsələ mənşəyi bilinən, sağlam və keyfiyyətli məhsullar istehlak edilməlidir. Sahibkarlarsa markalanmış, qablaşdırılmış məhsulların içindəklərin keyfiyyətinə və məlumatların dolğunluğuna görə məsuliyyət daşıyır. Turan Ətağızadə, ATV xəbər.